Evin həyətini qazarkən bir anda qarşılarına çıxdı. İçindən çıxanlar şok etdi. Türkiyədə inanılmaz hadisə yaşanıb. Kayseri Polis İdarəsinin Qaçaqmalçılıq və Mütəşəkkil Cinayətlərlə Mübarizə İdarəsinin briqadaları icazəsiz qazıntı aparıldığı məlumatı ilə əməliyyata başlayıblar. Daha sonra Gültəpə məhəlləsində bir xarabalığın yerləşdiyi ərazidə qanunsuz qazıntı aparıldığı müəyyənləşdirilib. Məlum olub ki, evin həyətində qazıntı aparılan ərazidə naməlum əşyalar tapılıb. Aidiyyatı qurumlar onların Roma dövrünə aid tarixi dəyəri yüksək olduğu kral məzarı, sarkofag və yeraltı şəhərinin qalıqları olduğunu bildirib. 1700 illik bir mədəniyyətə aid olduğu təxmin edilən sarkofagın içərisindən 4 skelet, gözyaşı şüşələri və qızıl çıxıb. Həmin görüntüləri sizə təqdim edirik.